Kanalımız Erməni şərəfsizləri tərəfindən şikayət olunur. Videonu bəyənib kanala abunə olun ki, Erməndər kanal şikayət edə bilməsin. Rəylərdə Xankəndi Azərbaycandır yazmağınızı xahiş edirəm. Azərbaycan qoşunları 757 metr irəlliyib. Ermənistan Müdafiə Nazirliyi isə yalan danışır. Orda az xəbər verir ki, bunu erməni politolo Qaqiq Havramyan bildirməsinə görə Ermənistanın keçmiş ambudsmanı Arman Tatayan sübutlar təqdim edib ki, və bu sübutlara əsasən Azərbaycan ordusu Nerkinhand yaxınlığında 757 metr irəlləyib. Nerkinhand kəndinin Nizibati rəhbəri Xaçatur Bağdasarayandev ki, Nerkinhan da Ermənistan Müdafiə Nazirliyinin nümayəndəsinin nə edəcəyinə aydınlıq gətirməsini gözləyir. Hazırda gözləyirik. Heç nə deməyiblər. Müdafiə Nazirliyindən kimsə gəlib görüşməlidir. Eyni vəziyyətdə heçnə dəyişməyib. Hələ də buradadılar. Nə o bildirim. Qafan icmasının başçısı Gevork Parsyan vurğulayıb ki, Nerkinhan sakinlərinin həyəcanı təbricə alması reallığa uyğundur. Kəndlər düz deyillər. Onlar təxminən 700-800 metr daxil olublar və biz bunu martın əvvəlində müşahidə etdik. Marsyan qeyd edib ki, Ermənistan Müdafiə Nazirliyinin açıqlaması onun üçün təəccüb doğurur. Hazırda kənd sakinləri Azərbaycan Silahlı Qüvvələri tərəfindən qurulmuş 5 çadırı təsdiq ediblər. Eyni zamanda Azərbaycan hərbi çıxarları yeni mövqelərə aparan yolu çəkirlər. Göyündüyü kimi rəqibin Nerkinhand kəndi sisəsində irəliləməsinin məqsədi Sraşıntsav yoludur ki, bu yol Qafan, Şxovuz, Mehri dövlətləarası yolunu kəsirdəyə o əlavə edib. Ermənistanın keçmiş Müdafiə Nazirinin müavini Artak Zakaryan'ın sözlərinə görə Nikolun əlinə keçən və bütün dünyada Rüsvayğın Ermənistan Müdafiə Nazirliyi bildirib ki, Azərbaycanlılar Nərkinhand kəndinə doğru irəliləməyiblər. Sadəcə olaraq öz mövqelərinə qayıdıblar. Zəngəzur bölgəsinin rəhbəri Robert Qosyan deyib ki, Narkinhand kəndində işmali su təhlükəsi yoxdur. Azərbaycan tərəfinin hərəkətinə gəlincə Qosyan Ermənistan Müdafiə Nazirliyinə açıqlamasını bir daha təsdiqləyib və əlavə edib ki, Azərbaycan Silahlı Qüvvələri 2021-ci ilin noyabrında sözü gedən ərazidən çıxıb hazırda yenidən ora geri qayıdıb